Mən bu yaş töreni, yaş geleneği üzerinde niye dayanıram? Bir de tekrar edirəm ki, bu bizim etnografiyada, etnografiya tarixinde elə bir sahədir ki, burada konservatizm çok güclüdür. Yani yaz töreni, yaz kulturunda müəyyən elementler, gelenekler çok nadir hallarda değişir. Ve adeten bir toplumda eğer din değişmek olursa, o yeni kabul olunmuş dinin tələblərinə uyğun, deyək ki, ölü bastırma adətlərində müəyyən dəyişikliklər yaranır. Amma yenə də bütövlükdə bunun elə atributları var ki, min illərdir görürük ki, dəyişmədən gəlir. Məsəl üçün, o daş baba gələnəyi. Bu anlamda Urmu teoriyasının əsas göstəricilərindən biri odur ki, ön Asiyada olan ölü bastırma adəti həm prototüklərin yaşadığı ərazilərdə, həm də prototüklərin yaşadığı ərazilərin kənarında, yəni başqa xalqların yaşadığı ərazilərdə aparılan qazıntılar göstərir ki, baxmayaraq ki, bunlar qonşu xalqdır, qonşu ölkədir, amma yaz törəni fərqlidir. Uzağa getmək, Sumerləri götürək. Sumerlər bəllidir ki, bir miladdan öncə 4-cü minillikdə, hardasa bir 6000 il bundan qabaq, 5000 il bundan qabaq bura gəliblər. Yəni iki çay arasına, Mesopotamiyanın güneyinə bu gəlmə xalqdır. Onlardan deyək ki, quzeydə yaşayan türklərin ölü bastırma adəti bəyək dediyim kimi, bükülü ölü bastırmadı. Amma Şumerlərdə o yoxdur. Şumerlər ölülərini uzanlıq şəkildə bastırardılar. Yəni, bu fakta göstərir ki, Şumerlər türk deyil. Ümumiyyətlə, Şumerlərin türk olmasını yalnız o adamlar deyir ki, onlar həm tarixi yaxşı bilmirlər, tarixi etnografiyanı yaxşı bilmirlər, sonra dil məsələsinə çox ötəri yanaşırlar. Halbuki dil ən böyük göstəricilərdən biridir. Sumer dilində çoxlu türk sözləri var. Bunun da səbəbi var. Və biz dildən danışanda bunları geniş izah edəcəm. Və olmalıdır. Çünki Sumerlər gəlib bizlə qonşu yaşayıblar. Hətta bir müddət iç-içə də yaşayıblar. Təbii ki, bu yanaşı, qonşu yaşayan xalqların dilindən birindən o birisinə söz keçir. Bu normal haldır. Bütün dünya xalqları bu olayı keçiblər. Yəni deyək ki, farslar gəldi, bizlə qonşu yaşadı, amma bugün dilimizdə görür nə qədər fars sözü var. Zamanında ərəblər gəldi bura, İslamı gətirdilər və o qonşuluqla, əlaqə ilə bağlı dilimizə minlərlə ərəb sözü keçdi. Deyək ki, 150 il, 200 il biz Rusiyanın tərkibində qaldıq, nə qədər Rus sözü keçdi dilimizə. Bunlar normal haldır. Bizim dilimizə başqa dillərdən əlaqədə olduğumuz xalqların dillərindən söz keçdiyi kimi, bizim də sözlərimiz onların dilinə keçir. Bu mənada, yəni dil faktarı çox önəmlidir ki, bunun üzərində özəl dayanacağım mən. Urmu teoriyasının da elə gücü buradadır ki, həmin ortalığa çıxan sualları bir-bir açır. Mən Sumerlərdən niyə bu örnəyi gətirdim? Çünki Sumerləri bəzən deyirlər ki, türkdür bunlar. Axı, onlar türk ola bilməz. Niyə? Çünki türk burada yerli xalqdır. Sumer isə gəlmə xalqdır. Hətta onların gəlmə tarixi bəllidir. Və Sumer dilində çoxlu yazılar qalıbdır. O Sumer dilinin yazılarının öz qramatikası var. Sumer dilinin öz qramatik qanun qaydaları var. Türk dilinin də yazıları var və bunları biz müqayisə edəndə görürük ki, bunlar tamam ayrı-ayrı dillərdir. Ayrı-ayrı quruluşlu dillərdir. Amma orada da türk sözü var. Burada da ola bilər Sumer sözü var. İndi türk dillərində Sumer sözləri işlənməyib deyin. Konkret demək olmaz. Məsəl üçün, mən elə gəlir ki, nənə sözü
bəlkə də Sumerlərdən bizə keçib. Çünki bizim dilimizdə n səsi ilə başlayan söz olmayıbdı. Necə ki, v ilə başlayan olmayıbdı, r ilə olmayıbdı, g ilə olmayıb, j ilə olmayıb. Bu açarlarla biz müəyyənləşdirə bilərik ki, dilimizə qədimdən hansı xalqların sözləri keçibdi. Məsəl üçün, deyək ki, rus dilində a ilə başlayan söz yoxdur. Ona görə də ruslar a ilə başlayan söz alanda başqa xalqdan mütləq onu dəyişirlər. Məsəl üçün, arıslan adını alırlar, eləyirlər ruslan. Deyək ki, alafa sözünü alırlar, eləyirlər lafa. Yaxud altın sözünü alırlar, eləyirlər latun. Aldəmir sözünü alıb, eləyirlər ladomir. Niyə? Çünki ayla başlayan o dilin xarakterinə uyğun deyil. Bizdə də n ilə başlayan söz uyğun olmadığı üçün mən belə güman edirəm ki, məsəl üçün o nənə kimi sözlər o zaman Sumerlərdən keçib bizə. Çünki niyə nənə Sumer dilində işlənən bir sözdür. Bu Sumeri niyə mən attım ortalığa? Çünki o fərqi göstərmək istəyirəm. Yəni Sumerlə, deyək ki, Elamla qonşularımız olan xalqların adlarını çəkirəm. Hurilərlə və yaxud sonradan gələn Samitlərlə, Akkadlarla, lap elə ərəblərin özləri ilə onların ölü basdırma adəti ilə türklərin ölü basdırma adətində fərq var. Və türklərin ölü basdırma adəti ən qədimdən bu ön Asiyada, xüsusilə o Prata türklərin ərazisi dediyim ilkin ata yurt ki var, orada qazılan qəbirlərdən çıxan deyək ki, mənzərəni biz görürük ki, hamısında eynidir, bükülü basırıqdır. Bükülü basırıqı da mən niyə bükülü deyirəm? Çünki biri var uzanıq basırıq, yəni meydi uzadırlar, əli qolu da ya əli sinəsində olur, ya böyründə olur, ayaqları da uzanmış şəkildə olur. Amma türklərdə axı belə uzanıq basırıq olmayıbdır, türklərdə bükülü basırıq olubdur. Bunun da nədəni, yenə təkrar elədim, o tanrıçılıq dinindəki inanla bağlıdır. Ki o dünyada, o birisi evdə, bu ölən adamın, o birisi dünyada, yeraltı dünyada evini tikirlər, onun evi onun üçün uçaq yeri olur, onun ruhu qutu üçün uçaq yeridir və o orada, deməli, Tanrının razılığı ilə, niyə Tanrının razılığı ilə? Çünki qurbanlar kəsirlər ki, Tanrı onun günahlarını bağışlasın, onun ruhunu öz məkanında qəbul edə bilsin. O qurbanları ona görə kəsirlər. Bunda ruhu uçub gedəcək Tanrının məkanına, Tanrı olan qata gedəcək. Nəyin üstündə gedəcək? Ya atın üstündə, ya deyək ki, qoçun üstündə. Amma necə gedəcək? Quş kimi gedəcək. Ya o, bəyək dediyim kimi, qədim türk başdaşlarındakı epitafiyalarda yazırdılar ki, filan kəs uçdu. Yəni artıq onun ruhu uçdu, getdi, Tanrıya qovuşdu. Ta öldü sözü orada işlənmirdi. Ona görə bunu bükülü şəkildə basırığa qoyurdular ki, bir də təkrar eləyirəm, bu qədim türk tanrıçılıq inancı ilə bağlı bir məsələdir. İndi bu şəkillərə biz keçsək, görəcəyik ki, neçə min ildir bu torpaqda, yəni Azərbaycan türklərinin yaşadığı ərazilərdə eyni tipli həmin o bükülü basırıqlardır. Amma başqaları da var. Deyək ki, daş qutu basırığı da var, küp basırıqları da var. Hətta oturmuş şəkildə olan basırıq da var, uzanmış şəkildə olan basırıq da var. Amma bunlar aparıcı deyil. Bunlar lokal bölgələrdə müəyyən müddətlə bağlıdır. O da onu göstərir ki, bu əraziyə hardansa ya bir yad din gəlibdir, ya da yad bir tayfa gəlibdir ki, o da öz adətini gətirib.
Amma əsas aparıcı ən qədim dövrdən ta İslam'a qədər Azərbaycanda bükülü basılıqdır. Hətta ölü yandırmaq adəti də olubdu. Bu türklərdə də olubdu. Hətta türklərdə mumyalamaq adəti də olubdu. Bəzi ölüləri mumyalayardılar ki, onun o birisi evdə ömrü daha çox uzun olsun. Xüsusilə bu burdan Altay'a gedən türklərdə o adət bir xeyli müddət qalıbdır. Ona görə də Altay'da bir də baxsan qazırlar, yerin altından mumyalar çıxır. Qədim türk mumyaları. Necə ki, Misirdə var idi o. Amma bütün bunların fövqündə, yenə təkrarlayıram, əsas ən qədim çağlardan İslam'a qədər bu Azərbaycan türkləri yaşayan ərazilərdə bükülü basırıqlar olub. Mən əzizlərim, ümumiyyətlə Azərbaycan, Azərbaycan deyirəm, bir balaca buna bir aydınlıq da gətirək. Yəni, Azərbaycan deyəndə bugünkü sərhədləri mən nəzərə almıram. Bugünkü sərhədlər siyasi inzibati sərhədlərdir. Yəni, bugün deyək ki, Quzey Azərbaycanın öz sərhədləri var, Azərbaycanın güneyində öz sərhədləri var. Deyək ki, Həmədana qədər uzanan sərhəddir. Oradan o ana Azərbaycan deyil. Deyək ki, Farsistandır, Bəlucistandır və s. Bu, bugünkü sərhədlərdir. Amma və tarix boyu bu sərhədlər dəyişibdir. Deyək ki, Səlcuqlar dönəmində Azərbaycanın sərhədləri çox böyük olubdur. Qara Qoyunlar dönəmində böyük olubdur, Ağ Qoyunlar dönəmində böyük olubdur. Şah İsmailin dönəmində Dərbənddən başlayıb Əfqanistana qədər Azərbaycan sərhədləri böyüyübdür. Yəni, müxtəlif dövrlərdə, Nadir Şahın dövründə xəritəyə baxsanız, görərsiniz ki, Azərbaycan böyük bir imperiyadır ərazisindən görə. Amma o imperiyanın ərazisini bugün biz Azərbaycan adlandıra bilmirik. Niyə? Çünki o ərazilərdə Azərbaycan türklərinin danışdığı dildə danışan əhali yoxdur. Harda bu mənim sizlə danışdığım dildə danışan əhali yaşayırsa, ora Azərbaycandır. Yəni, etnik sərhədləri mən götürürəm. Bu etnik sərhədlər, yəni Azərbaycan, mən Azərbaycan, Azərbaycan deyəndə siz nəyi nəzərdə tutun? Deməli, Dağıstan Dərbənddən tutmuş, Tiflisə qədər, Tiflisdən deyək ki, indiki Ermənistan dediyimiz ərazilərdən də biraz olana, yəni İrəvanda içində olmaqla, Mosul, Kərkük, Ərbil və bir də Həmədan, təzdən Xəzərin aşağısı, da Xəzər boyu bir də Dağıstan. Bax, bu böyük ərazi Azərbaycandır. Əslində, bütöv Azərbaycan deyəndə bu ərazini biz nəzərdə tuturuq. İndi gələcəkdə bu xəritələri də inşallah qoyacağım ekrana, onun üzərində də söhbətimiz eləyəcək, olacaq. Yəni, nə vaxt ki, mən Azərbaycan xalqının formalaşmasında iştirak edən boylardan, yəni tayfalardan danışacağım. Afşar, Bayat, Qınıx, Oğuz, Qıpçaq və s. və s. O boyların yaşadığı əraziləri göstərən etnik xəritə. Mən həmin etnik xəritəni kapsayan Azərbaycandan danışıram. Yəni, mən Azərbaycan deyəndə siz nəzərə alın Dərbənd, Borçalı, İrəvan, Mosul, Kərkük, Həmədan, bir də Xəzər boyu təzdən Dərbəndə qədər. Budur. Və bunun da mərkəzində yenə Urmi gölüdür, Təbrizdir və nəzəriyyə də ona görə elə Urmu nəzəriyyəsi, Urmu teoriyası adlanır. Deməli, Azərbaycanda, bayaq dediyim kimi, biz yerin üzərində yaz törəni ilə bağlı, yerin üzərində deyək ki, o kurqanlardan danışdıq ki, kurqan qurulurdu. Və bu kurqan sözü də qədim türk sözüdür. Hətta qədim qaynaqlardan üzübəri işdənə-işdənə gəlir və dünya xalqların dilinə də bu artıq termin kimi, kurqan kimi keçibdir. Bu kurqan da iki mənada izah eləmək olar. Ya qurulan, qurulmuş mənasında, ya da görünən mənasında, yəni görükən mənasındakı uzaqdan da bu görünür. Hər iki mənada türkçədir əlbəttə. İndi o kurqanlardan danışdıq.
kurqanın altındakı evlərdən də danışdıq ki, kurqanın altında evlər necə qurulurdu. Deyək ki, hətta Monqolistanda Qazaq alimlərinin bir Türk xaqanına aid basırığını ki, təzə açıblar, onu göstərdik, yeraltı mənzərəni. Hətta buradan İtaliya etruskların apardığı o kurqan altı məzar evi göstərdik. Bütün bu ilə yanaşı, yəni kurqan altındakı evə erməni ədəbiyyatında Oğuz evi deyilməsindən söhbət getdi, şəkilində qoydu ora. Yəni erməni alimlərin özlərinin yazdığıdır, mənim dediyim deyil. Və düz yazıblar, düz də deyirlər. Yəni, o cür yeraltı evlərə Oğuz evi deyərdilər, o cür tikillərə, o tağbənd şəklində tikillərə də Oğuz tikilisi deyərdilər. İndi həmin o evdə, yeraltı ev dediyimiz, o bir dünyadakı evdə ölülərin qoyulma tərzini göstərən şəkillərə baxaq. Yəni, o bükülü şəkillər haralardan çıxıb və hansı görünüşdədir. Və buyurun, baxın, bu üstdəki şəkil bu. Bu, Təbrizdə, yanılmıramsa, muzeydən çəkilən şəkildir. Bu şəkillərin əksəriyyətini mənə Orta Asiyadan, Güneydən göndəriblər. Ona görə bəzilərinin yerini ola bilər ki, dəqiq də demeyim, amma təxminən bilirəm ki, hansı şəkil haradadır. Bu, Təbrizdə olan bir basılıqdakı ölünün skeletinin şəklidir. Fikir verin, dizdən necə bükülüdür, yəni bükülü basılıqdır. O kafatası da, bayaq dediyim kimi, antropoloji baxımdan, deyək ki, Azərbaycan türkləri ilə, deyək ki, türkmən türklərinin antropoloji tipləri eynidir, onun elmi adı belədir. Avropa irqinin aralıq dənizi tipinin kaspiçaları. Yəni, elmi adı odur. Yəni, biz Azərbaycan türklərinin kafatasına görə, yəni o kəllə sümüyünə görə antropoloji baxımdan elmi adı belədir. Avropa irqinin aralıq dənizi tipinin kaspiçalar. Yəni, bunlara elə kaspi tipi də deyib keçmək olar. Və bu tip, bayaq deyim kimi, 10 min ildir burada davam eləyərək gəlir. Arası kəsilməyib. Ona görə bu, antropoloji baxımdan da, yəni bu kəllə sümükləri baxımdan da bizim yerli xalq olduğumuzu göstərir və Urmu teoriyası üçün ən tutarlı bəlgələrdən biridir. Və bu cür deyək ki, antropoloji tiplərin o qafatası ölçüsünə görə dolixa kefaldır, yəni uzunbaş sayılır. Braxik kefal deyil. Düzdür, bəzi türk boyları getdilər, deyək ki, finoqorlarla qarışdılar, monqollarla qarışdılar. Onların bir qismi Azərbaycana qaydanda, o qaydanların içində əlbəttə mezokefallar da, yəni orta tiplər də var, sonra braxik kefallar da var. Xüsusilə Azərbaycandan gəlib Anadoluya keçmiş türk boylarının içərisində o özünü xeyri göstərir. Amma bugün də aparıcı çoxluq həmin o dolixa kefal deyilən kafatasdarıdır. Fikir verin, deyək ki, ölünün önündə və başının yanında qablar qoyulubdur. Və gildən qablardır, bu çox qədim qəbir olduğu üçün elə o qabların formasına da baxırsan ki, bu çox qədimdir və bu qəbirləri açan, bu basırığı açan arxeoloq alimlərin apardığı analizlərə görə bunların yaşı 5 min ildən o anadır, bu yana deyidir. Bu birisi şəkili də, yəni bu sağdakı şəkildə yenə güneydəndir. Buradakı qablar biraz fərqlidir. Amma bunun da yenə bükülü şəkildə bastırıldığı çox aydın görsənir. Yəni qol sümükləri bükülübdür, dizdən də belə
bükülübdür. Biraz qablar fərqlidir. Görünür o da o tayfanın istifadə elədiyi qablarla bağlıdır ki, deməli bu şəkildə Təbriz muzeyində olan şəkildir. O üstəki ilə eyni şəkil oxşuyur, amma görünür müxtəlif yönlərdən çəkilibdir. Bunun altında olan isə yenə güneydən göndəriblər mənə. Yanılmıramsa bu da Təbriz ətrafındandır. Yəqin ki, o göy məscidin altında qazıntılar aparıblar, oradan çıxıbdır. Deməli, burada da yenə bir qabdır, böyük, deməli, küpə oxşuyur, amma basırıq qaydası eynidir. Yəni, bükülü şəkildə dizdən bükülü, dirsəkdən bükülü qoyulubdur. İndi maraqlı odur ki, bizim burada tarix muzeyinə də getsəz, mən düzdür, son 2-3 ildə getməmişəm, amma əvvəllər var idi, çox güman ki, indi də dururlar. Eynən bizim tarix muzeyində də bu cür bükülü, deməli, gömmənin bükülü variantlarını göstərən eksponatlar var. Yəni, Azərbaycanın hansı bölgələrindəki qazıblar bu cür ölü bastırma adətini orada bizim muzeylərdə də, tarix muzeyində də görmək olar. Bu şəkildə gördüyünüz basırıq isə Azərbaycanda deyil. Bu, Özbəkistanın güneyindən çıxan bir basırıqdır. Amma eynidir. Yəni, güney-quzey Azərbaycanda olan basırıqlarla eynidir. Fikir verin, yenə qablar düzülübdür və o ölən adam dizdən bükülü, dirsəkdən bükülüdür. Yəni, bükülü basırıqdır. Və qafatası da eynən Azərbaycandakı qafataslarla eynidir. İndi gəlin, bunların tarixinə fikir verək. Bu bayaqdan göstərdiklərim hər üç şəkildəki deməli qəbirlərin, yəni o skeletlərin yaşı 5000 ildən o anadır. Eləsi var 6000 ildir. Eləsi var 7000 ildir. Amma bu Özbəkistanda tapılan milattan öncə 2-ci əsrdir. Yəni Güney Özbəkistanda Sapallı Təpə deyilən bir yerdə, o Sapallı Təpədə qazıntı vaxtı aşkar olunmuş bir basırıqdır. Bunun yaşı 2000 ildir. Yəni 2200 il. Milattan öncə 2-ci əsr. Bunun yaşı 2000 ildir aşağı-yuxarı. O birisilərinin yaşı aşağı-yuxarı 5-6 min ildir. İndi gəlin özümüz nəticə çıxardaq. Köç hardan hara ola bilər? Yəni Özbəkistandan Azərbaycana bu bəlgələrlə köçü vermək olar. Axı, bunun yaşı orada 2000 ildir. Bunun yaşı burada 5000 ildir. Təbii ki, hansı cavandırsa, o yaşlı olan yerdən cavan olan yerə, gənc olan yerə miqrasiya olur da, tərsin olmaz axı. Tarixi tərsinə çevirmək olmaz.